Aralarında yüksək rütbəli hərbiçilər, polkovniklər və leytnantlar olan 3000 şəhid məqaləsi Vikpediyadan tamamilə silinib. Statinfo xəbər verir ki, bu barədə bloyyer və mətbuat şurasının idarə heyətinin üzvü Fərid Pərdəşunas sosial şəbəkədə yazıb. O bildirib ki, müharibə illərində könüllü qruplar tərəfindən yaradılan şəhid məqalələri Azərbaycanlı Vikpediyacılar tərəfindən tamamilə silinib. Stat Onlar buna səbəb kimi şəhidlərin qeyri-ensiklopedik şəxslər olduğuna əsas gətiriblər. Qlobal Vikipediya fondundan heç bir istək və məhdudiyyət olmadan illərdir məqaləsi olan şəhidlər silinib. Bu birbaşa Azərbaycanlı Vikipediyaçıların şəxsi təşəbbüsü əsasında olub. Aylardır buna zəmin hazırlanırdı. Təsəvvür edin, Azərbaycanda adına küçə olan, illərini vətənə xidmətlə keçirən 5 medal sahibi şəhid Bu ölkə üçün qeyri-ensiklopedik adlandırılıb, Vikipediya-dan silinir. Statın sonu. Vlogger qeyd edib ki, bu işi edənlərin adlarını bilir və baş prokurorluğa, Dövlət Təhlükəsizlik Xidmətinə müraciət edəcək. Məğrur Salmov statinfo